Əgər insan kədər hissini yaşamırsa, məncə o insan, nə bilim, mənim üçün maraqsız bir insandır. İnsan duyğu və düşüncələrinin təsiri ilə yaşayır, bəlkə də onun əsrinə çevrilir, ya da elə o duyğu və düşüncələr insanı idarə edir. Ümumiyyətlə, azad olmaq çox çətin məsələdir. Daxilən azad olmaq. Biz hamımız hansısa çərçivələrə özümüzü salırıq. Bu qədər savadın, bu qədər təcrübənin, bu qədər həyatı dərk etmənin nəticəsində özünüzə bir o qədər güvənmirsiniz. Niyə? Çünki mən indi dərk eləyirəm ki, və hər gün dərk eləyirəm bunu daha çox ki, mənim bilmədiklərim bildiklərinə çoxdur. Bax, bu var məndə həmişə. Əməkdar incəsənət xadimi Zümrüd Dadaşzadə, təşəkkür edirəm dəvətimi qəbul edib studiyamıza təşrif buyurduğunuz üçün. Mən sizə təşəkkür edirəm ki, məni bu verilişə dəvət eləmişsiniz, layiq bilmişsiniz. Siz ən gözəl sözlərə, ən gözəl mükafatlara və verilişlərə layiqsiniz. Ovcumda bir kitabınız var, Biz bu dünyanın bir hissəsi adlanır. Elə bu hissəcikdən istəyirəm danışaq, yəni biraz elə özümüzdən. Əslində, dünyanın özü qum dənəciyindən də kiçik görsənir. Kainatlar və dünyalar çoxluğunda. Bəşər övladı doğulduğu gündən təlatümlərlə yaşamaqdadır. Hisslərin, duyğuların avuşunda ömür sürməkdədir. Yaxşını, pisi, enişi, yoxuşu görə-görə hiss edə-edə yaşının üstünə yaş gəlir. Amma bir də geriyə dönüb baxmaq var axı bu dünyada. O zərrəciyin, o insanın həyat yoluna baxmaq. Necə görünür dünənlər? Çətin bir sualdır. Biz həmişə bu sualları əl-əl-xüsus cavanlıqda o qədər yox. İllər ötdükcə hansı yuvarlaq tarixləri qeyd edəndə bu suallarla üzbə sifət qalırıq da nələr edilib. Nələr qazanılıb, nələr itirilib, bilirsiniz, belə bir yaxşı poetik misralar var. Məni həmişə onlar ürəyimi riqqətə gətirir. Yəni, həyat budur da, yəni, bu, sən həmişə nəyisə qaçırırsan. Qazandığın mı çoxdur, qaçırdığın mı çoxdur, burada bilirsiniz, çox belə mürəkkəb bir məsələdir bu. Sizcə müqayisə etməyə ehtiyac var? Məncə, mən bax, özüm haqqında bunu deyə bilərəm ki, bax, bu suallar məni hər dəfə narahat eləyir, mənim ürəyimi, nə bilim, təlatümə, təşvişə qərq eləyir. Bax, deyirəm də, əvvəllər o qədər bu haqda düşünməmişim. Amma indi, bax, bu suallarla təkbətək qalıram. Bəlkə gecikməkdən qorxursunuz və yaxud da nələrinsə yarımçıq qalmağından? Yəqin ki, elədir. Adam bilirsiniz, həyatda mümkün qədər dolğun da yaşamaq istəyir və öz hansısa bacarığını, nə bilim, daha dolğun reallaşdırmaq. Amma həyat elədir ki, bəzən biz başqa məsələlərə, məsələn, əsas hədəfdən yayınaraq bəzən yaşayırıq və işlərimiz belə gündəlik o hadisələr ünvanında, nəyisə də onların ardıcılığında sanki özümüzü itiririk, olur. Bax, bu əsas yoldan sapınırıq. Bax, bu məni həmişə narahat eləyibdir. Həyat budur da, yəni, niyə biz özümüzü, bax, siz o sualı yəqin dəqiq verdiniz. Niyə özümüzü, ürəyimizi yiyək, parçalayaq? Budur. Yəni, qismətimizdə nə varsa, sanki onunla razılaşıb davamı etməliyik? Yoxsa biraz da bu qisməti dəyişməyə can atmalıyıq? Nəyə deyək, Zümrüd xanım? Həyat budur, bəli. Qazandıqlarımız da var, itirdiklərimiz də var. Bir tərəfdə ağdırsa, bir tərəfdə hökmən qaradır. Üzülürüksə, bir gün sevinəcəyik. Bu təzadların içində yaşayırıq və əslində bu təzadlar artıq normallaşıb. Amma elə hər şey olduğu kimi qəbul edib davam edək, yoxsa biraz üsyan edək, biraz etiraz edək, biraz o, siz demiş, yolumuzdan çıxaq, ya bəlkə yeni cığırlar açıq. Nə edək? Bilirsiniz, mənə elə gəlir ki, hər bir insanın daxilində bir işıq var, bir hansısa ali bir, nə bilim, meyyarlar vardır ki, əgər sən hər halda onlara həyanət etmirsənsə, onlara sadiq qalırsansa, eybi yoxdur, qoy bu sapınmalar da olsun. Olsun.
Düzdür, olmasa daha yaxşı, amma hər halda bax, o əsas nəsə məqsədin ki var və o mənəviyyat hansısa meyyarların vardırsa, bax bu çox vacibdir, mənəviyyat meyyarların. Onda məncə pərişan olmağa dəyməz, mənə belə gəlir. Yəni ki, o mənəviyyata söykənib bütün çətinliklərin üstündən getmək olar. Elədir, mən belə düşünürəm. Zümrüd xanım, belə ki, müdrikcəsinə cavab verirsiniz və içdən danışırsınız. Mənə çox maraqlı gəldi. Bu həyatda öyrəndikləriniz də çoxdur, qazandıqlarınız da. Amma ən gec nəyi qavradınız? Gec qavramaq deyəndə ki, bilirsiniz, mən musiqi ilə məşğul olmuşam uşaqlıqdan. Və bizim əslinə qalsa elə lap kiçik yaşlarından yolumuz müəyyənləşirdi. Biz birinci sinifdə necə gedirik musiqi məktəbinə və axıracan da davam etdiririk. Və bəzi düzdür, insanlar bu yolda onlar davamlı olmur da, olub elələri bu marafondur da, böyük bir bu marafondan bu yoldan sapınanlar da olub filan, mən yolda davam edə bilməyənlər də olub. Amma bizdə bu, necə deyirlər, bir alın yazısı kimidir də. Amma bu tədqiqat işi ki var, əlbəttə burada olub mənim çətinliklərim və mən Azərbaycanda çox böyük nailiyyətləri olan Azərbaycan Bəstəkarlıq Məktəbinin müasir mərhələsi haqqında yazanda, simfonizm haqqında yazanda, bax, olub ki, mən müəyyən o işimin konsepsiyasını qurmaq və s. bunlar mənim üçün çətin olub. Mən tək bə tək olmuşam bu öz tədqiqatımdan həmişə, amma mənim yaxşı bir rəfiqəm vardı, Nigar xanım, həmişə deyirdi ki, məqam olacaq o kəmiyyət. Sənin oxuduqların, sənin eşitdiklərin, dinlədiklərin bir məqamda keyfiyyət sıçrayışı yaradacaq. Həqiqətən belə köməyinizə yetəcək. Belə oldu. Gələ bir ki, bir qığılcın kimi nəsə parlasın deyir. Sən özün hansısa bir gələcəksən, o işin quruluşu və s. və tədqiqatın hansı səmtdə aparılması və s. Bu məndə həqiqətən elə bir anı mən yaşamışam. Bir saniyədə elə bil ki, gözümün önündə hər şey durdu. Bax, bütün o necə yazılmalıdır, hansı onun qolları, o şahələri olmalıdır və s. fəsillər filan onların əsas obyekti nə olmalıdır. Bax, belə məqamlar olub da həyatda. Əslində siz elə bir şəcərənin nümayəndəsisiniz ki, nənə babanızdan, atanızdan gördükləriniz sizi təbii ki, bu tədqiqata aparıb çıxaracaqdır. Bəli. Təbii ki, o işığa doğru gedəcəkdiniz və tarixi, bəzi o tozlu, görünməyən tərəflərində qalan məqamları üzə çıxarmaq sizin artıq sevginizə çevriləcəkdir. Bu, məncə, labüd idi. Yəni, bu bir, elə ən böyük doğrunuz da buydu. Və olmaq istədiyiniz yerdəsiniz, bütün çətinliklərə baxmayaraq. Amma bir də var, insan kimisə yox, özünü tədqiqata cəlb edir, özünü kəşf etməyə çalışır, özünü öyrənmək istəyir və bu da elə də asan məsələ deyil. Daxilinizə inəndə, o mənliyinizə, o doğrularınıza inəndə, bəlkə də buna yüksəlmək demək daha doğrudur. Nələrlə rastlaşır Zümrüd xanım? Çox mürəkkəb bir şeydir, sualdır. Amma Tarkovskin Stalker filmində bir epizod var. Orada deyir ki, o zonaya gəlib, orada nəsə arzu edirlər də, diləklərini səsləndirirlər. Amma deyir, o zona hər arzunu yox, məhvi bir arzunu gerçəkləşdirir. Yəni, sənə elə gəlir ki, budur sənin əsas arzun, amma sənin içində tamam başqa emosiyalar, duyğular qaynayır. Bax, bu ən mürəkkəb bir dünyadır. Məqam odur. Hə, odur. Məni bu elə sarsıtdı vaxtında bu demək istədiyini o müəlliflərin, filmin, rejissorun. Amma mənə elə gəldi ki, bax, bu hər bir insanda var. Biz bir şey səsləndiririk, amma içimizdə ola bilər tamam başqa bir duyğu olsun. Bəlkə dilim deyir ki, mən sarı rəngi xoşlayıram, amma qəlbim onu bənövşə rənginə çevirir.
Çox, göy rəngə çevirir. Mürəkkəb bir şey deyil. Hər bir insan elədir. O öz daxili aləminlə bir ünsiyyət tapmaq, bir dost olmaq, hər halda tam göründüyün kimi olmaq, olduğun kimi görünmək məsələsi var. Çox çətindir. Dediklərinizdən belə bir fikir məndə yaranır ki, insan bir var gördüklərini götürür və yaşayır. Məsələn, siz ata və ananızdan, nənənizdən, babanızdan gördükləriniz, eşitdikləriniz sizin yolunuza işıqdır. Özü də Zümrüd Axundova kimi bir xanımın adını daşımaq, ilk alim qadınlarımızdan birinin adını daşımaq özü bir məsuliyyət idi. Yəni onun adına layiq olmaq, hələ mən valideynləri demirəm. Amma bir də var ki, siz demiş öz gerçəyiniz, bəlkə də heç tədqiqatçı olmaq istəməzdiniz, bəlkə də tamam başqa sahəyə yönələrdiniz. Bu görüb götürdükləriniz bəlkə sizə təsir edib və o içinizdəki, məninizdəki arzudan sizi uzaq tutub. Və bəlkə də müəyyən mənada, müəyyən anlarda peşmanlıq da yaşamışsınız. Bax, mən bu haqda heç vaxt düşünməmişəm. Amma mənim sənətim elədir ki, hər halda mən onu necə başa düşürəm və necə bunu özüm reallaşdırıram. Mən təkcə belə dar çərçivə ilə özümü heç vaxt məhdudlaşdırmamışam. Yəni, otururum, ancaq tədqiqat işi aparım. Özünüz bilirsiniz ki, jurnalistika ilə də məşğul olurum, konsert də aparırım filan. Mən həmişə bizim bəstəkarımız mərhum, atamın da yaxın dostu, bir sinifdə oxumuşlar illər. Həyyə Mirzazadə deyirdi ki, aktrisasan sən, həmişə mənə deyir, aktrisa. Elə bil ki, Leyla Bədirbəyli filan çıxırsan səhnədə. Mən incirdim ondan, doğrusu mən çox incimişəm ondan olub vaxtlar. Amma düşünürəm ki, bəzən, bax, mən səhnədə olanda o, konsertləri aparanda filan olub, yaxud prezentasiyalarda çıxış eləyəndə, bax, məndə elə bil, nəsə başqa bir təb gəlir mənə. Mən bir obraza girirəm, həqiqətən. Yəni, o danışdığım insanın, onun haqqındakı danışıram, onu təqdim eləməyə çalışıram. Elə bil ki, o həyatı mənim elə bütün varlığıma hakim kəsilir. Və mən bəzən, olur məndən ona görə bəzən televiziya işçiləri çox hisslənirlər əlimdən, deyim niyə? Mənə 10 dəqiqə vaxt verirlər, bir də getdi, bir 20 dəqiqə çəkdi, 25 dəqiqə. Özəm Niyazi haqqında danışanda və yaxud Fikrət Əmirov haqqında bu yaxınlarda danışanda elə sarsıntılar mən keçirtmişəm bəzi onların fikirləri ilə və s. bağlı, yaracılığı ilə bağlı ki, mənim üçün, bax, belə bilir ki, mən auditoriyanı da bəzən elə bil ki, unuduram və s. Çünki, amma sonra da nəhayətdə görürəm ki, hamı çox böyük, belə həvəslə, maraqla da dinləyib. Bəlkə də, bax, bu sahədə mən özümü, məsələn, kinodur, teatrdır, orada da reallaşdıra bilərdim. Niyə də yox? Amma hələ də geç deyil. Geç deyil. Çox xoş olardı sizi görmək. Biraz öncə də vurguladıq ki, insan duyğu və düşüncələrinin təsiri ilə yaşayır, bəlkə də onun əsrinə çevrilir, ya da elə o duyğu və düşüncələr insanı idarə edir, ya da əksinə. Amma bu hiss etmək qabiliyyətimiz ki var, insanı insan edən də odur. Həm düşünmək, həm hiss etmək, həm də şuur. Kədərə münasibətiniz necədir? Çünki kədərsiz həyat yoxdur və biz bu kədəri yaşadıqca, qavradıqca, düşünürəm ki, həyatın əsl mənasını da anlamış oluruq. Necədir kədərlə aranız və onu necə yola sala bilirsiniz? Mən ümumiyyətlə kədərli insanım, sizə açıq deyim. Amma daha çox gülümsəyən insansınız. Bax, odur, bax. Gizlətmək bəlkə də.
Bilirsiniz, mənə çox qəribə gəlibdir ki, hətta bax, qızımın yoldaşları da deyir, hansısa tələbələrim də deyir ki, sizdə bir nikbinlik var həmişə üzdə. Heç kəs inanmır ki, əslində qalsa bu məqamda mənim ürəyimdə böyük bir qüssə. Mən ümumiyyətlə, bəzən hətta depressiya uyan adamam. Olub belə məqamlar, olub belə məqamlar. Siz düzdürsünüz, həyatda kədər. Əgər insan kədər hissini yaşamırsa, məncə o insan, nə bilim, mənim üçün maraqsız bir insandır. Düzdür, o kədəri lazım deyil bəyan eləməyə filan, o heç. O sənin öz çox daxili, çox belə sənin məhvi hissindir. Kədərim mənim işıqlıdır. Bax, bu ifadə ilə də mən haradasa yaşayıram. Və o mənə çox haradasa kömək eləyir. O kədəri dəf eləməyə çalışıram. Hər halda hansı başlayıram əbədi məsələlər haqqında düşünməyə, bilirsiniz. O adamlar ki, qat-qat çox çətin vəziyyətlərdə o Qumilov yanıma düşdü, onun pasiyonarlıq nəzəriyyəsi. Dustaqdır, kameradadır, qanı qara, belə də həyat məhv olub onun üçün. Birdən günəş işığı balaca pəncərədən, balaca bir gülşəsindən daxil olur o kameraya və onda bu həyat eşqi qaynamağa başlayır. Bax, bu məqamlar var ki, məni doğrudan da bax, təbiətlə ünsiyyətdə, hansı gözəl bir kitab oxuyub, o heyran olmaq, musiqidən heyran olmaq, zövq almaq. Oxuyursan, dinləyirsən, valeh olursan və çalışırsan öz yazında onu ifadə eləyəsən, o ekspresiyanı ki, bax, olsa mən... Düşüncəmə görə ən böyük kədərlər, ən böyük qorxularımızın başımıza gəldiyi andan yaranır. Və biz o qorxuları yaşadıqdan sonra həm də dəyişirik. Xasiyyətimiz də dəyişir. Bəzən deyirlər ki, insan dəyişmir, amma mən bu fikirlə razı deyiləm. Yaşadıqları insanı dəyişdirir. Düzdür, o gerçəklər, o doğrular, biraz əvvəl dediyimiz o dərinlərimizdəki var olan doğrular dəyişmir, qalır. Çünki onlar dəyişsə məhv olarıq. Amma bəzən cəmiyyətə, insana olan münasibətlərimizi dəyişdirir bu kədərlər. Yəni, başımıza gələn ən böyük qorxular. Qorxduğunuz heç başınıza gəlib? Yəni, qorxduğum məqamlar olub həyatda. Və o qorxduğunuz başınıza gəlib? Qorxular var, hamıda var qorxular. Bax, hətta oturub bir məqalənin yazdım, mənim neçə illik təcrübəm var. Mənim ən böyük qorxum odur ki, bu ağ kağız qorxusu. Vallahi, bax, başlamaq nə isə mənim üçün olduqca çətindir. Mənə elə gəlir ki, mən işini bacarmayacaq. Doğrudan da bu məqamda mənim bəzi gənc həmkarlarımın çox belə cəsarətli olmağı, fikir söyləməyi, bax, hətta yazılarında, bax, belə yazılar verirlər, heç bir redaktor filan zat da yoxdur, bir də görürsünüz. Mənə elə qəribə gəlir və mən düşünürəm ki, bu doğrudan bəzən o çox bilmək adamda o şübhə hissini oyadır daha çox, amma cəhalət səni cəsarətli eləyir. Belə bir fikirdən mən yəqin ki, razılaşa bilərəm, öz təcrübəmdən deyirəm bunu. Bax, var belə qorxu məndə günbəgün var, inanmırsınız. Bax, mənim üçün bir məqalənin başlamaq, bacarmıram, eləyə bilməyəcəm. Bax, birinci fikir məndə yaranan odur. Bəlkə bu biraz özünüzə güvənmək problemidir. Ola bilər. Özünüzə güvənmirsiniz? Bu qədər savadın, bu qədər təcrübənin, bu qədər həyatı dərk etmənin nəticəsində özünüzə bir o qədər güvənmirsiniz. Niyə? Bilirsiniz, çünki mən indi dərk eləyirəm ki, və hər gün dərk eləyirəm bunu daha çox ki, mənim bilmədiklərim bildiklərinə çoxdur. Bax, bu var məndə həmişə. İnanın, bax. Əslində, ən gözəl elə bildiyimiz də bu olmalı. Çünki insan inkişafı aparır, məsuliyyəti aparır. Zümrüt xanım, özünüzü tənqidlə də aranız yaxşıdır deyəsən. Çünki biraz əvvəl dediyiniz məqam məndə bu fikri oyatdı. Və məncə siz özünüzü biraz da, şəxsən özünüzü biraz yoran adamsınız.
elədim. Çox yoruldum. Və bəzən özdə o qədər emosional yoruram özümü. Və məndə elə bəzən təsəvvür oyanır ki, bax, bu emosional yorğunluq adamda bir enerji alır ya adamdan. Elə anladım gəlir ki, bax, enerji, bu emosiyalar tükənməyə başlayır. Yəni, hətta adam xəstələnir ondan bəzən də. Yəni, hətta fiziki onun durumuna da bu təsir eləyir. Bu, yaxşı şey deyil əslində. Mən çox toxunmuşdu. Fərəc müəllim, qara müəllim haqqında, atası haqqında yazırdı ki, o axır vaxtlar çox xəstə idi də. Və o deyirdi ki, o xəstə olduğuna görə yox yazmırdı, az bəstələyirdi. O bəstələyə bilmirdi nədənsə, nəsə də. O həmişə yeni sahillərə üst tutan bir bəstəkar idi. Nəsə qane eləmirdi onu. Ona görə onun fiziki durumu bəzən yaxşı olmurdu. Bax, bunlar çox qəribə məqamlardı. Çox bir-birilə uzlaşan, yəni sən özündən narazısan, nəsə eləyə bilmirsənsə, o sənin fiziki durumuna, psixoloji durumuna təsir eləyir və əksinə, o psixoloji durum sənin hansı eləyə biləcəkləri və bir böyük maniyə yaradır. Zümrüt xanım, həyat dolusuz əslində. Biraz əvvəl danışdığınız, yaşadığınız kədərlərə rəğmən, emosional yanaşmalarınıza baxmayaraq, həm də həyatı yaşaya bilirsiniz. Rəngləri ilə olduğu kimi qəbul edirsiniz. Danışıqlarınızdan romantik ruhusuz, amma yanaşmalarınızdan daha çox realistsiz. Yox, mən ümumiyyətlə, siz məni müşahidə eləsəz, mən bəziləri həqiqətən elə düşünür ki, mən daha ciddi adamam filan. Mən hansısa bir filmə baxıb ağlaya bilərəm, hönkür-hönkür ağlaya bilərəm və yaxud hər hansı bir musiqini dinləyirəmsə, bax, gözəl musiqi cümləsidir və yaxud bizim o xalq mahnısı, qara gilə mahnısı məni həmişə nəyisə kövrəldir. Bilmirəm, o Təbrizin küçələri dolan-badolan eşidəndə mənim nəsə, bax, saxlaya bilmirəm, qeyri-iradi gözümdən yaş axmağa başlayıb. Bəlkə də ifadə edə bilmədiklərinizin əksini görürsünüz orada. Ola bilər, elədir, elədir. Ümumiyyətlə, siz bir məqamı da toxunum, bəzən deyirlər, qısqanclıq var filan, nə bilim. Mən həmişə nəyə paxıllıq eləmişəm yaxşı mənada. Əgər oxuduğum mətn məni həyəcanlanmağa məcbur eləyibdirsə, dinlədiyim musiqi, bax, məni haradasa çalxalayıbsa, bax, mən də belə, niyə mən bunu eləyə bilmirəm, niyə mən bu cür yarada bilmirəm, amma mən valeh olmuşam və baş əymişəm o insanların qarşısında ki, onlar bunu yaradıbdılar. Qibdə hissi. Bəli, qibdə hissi. Amma sizə də qibdə edənlər var, sizə də özünə örnək götürənlər var. Sizin özünüz də bir məktəbsiz artıq, ələ xüsusda musiqi tarixinin öyrənilməsində, nəzəriyyəsinin qavrılması. İstəyirəm, mənə biraz ondan danışasınız. Qəlbinizdəki, ruhunuzdakı o, göz önünə gətirərək, duyğunuza sirayət etsin və biraz ondan danışaq. Mən əlbəttə bura gəlməmişdən öncə düşünürdüm o. O kimdir mənim üçün? Əlbəttə, birinci növbədə mənim siz dediyiniz kimi öz daxili bir o var daxilimdə. Daima onunla diyalogda, onunla hansısa fikir mübadiləsində, hətta mübahisədə, o öz yerində. Amma bax, bu kitabı ki, siz əlinizdə tutmuşsunuz, çox qəribədir. Birdən ağlıma gəldi ki, bax, elə indicə bu haqda düşündüm. Mən bu kitabı 2004-cü ildə nəşr etdirmişdim. Və Məhəmməd Arifə həsr etmişdim mənim əziz babama. Və orada mən izah edirəm, burada ona aid material yoxdur, məqalə yoxdur topluda. Amma niyə eləmişdim bunu? Ona görə yox ki, onun həmin ildə 150 yubileyi idi filan. Mən yazırdım ki,
o mənim üçün bir yol göstərən olub, mənim fəaliyyətimi müəyyənləşdirib, bu bəlkəm də musiqi tənqidi ilə, musiqi tədqiqatçılığı ilə o ədəbiyyatda bu işləri görüb, mən bunu musiqidə eləmişəm, bax, o olub mənim üçün və ümumiyyətlə, o, bax, bugün biz Üzeyir Hacıbəyli üst tuturub, bax, yazmışam, o, bax, o nəsil, onlar bir nəslin hardasa da nümayəndələrdir, bir balaca fərqdə olsa, bir hansısa əqidənin insanlarıdır. Bax, odur, Üzeyir bəydir, mənim üçün həmişə bir o olubdur. Nə eləmişəmsə, siz o müqəddəs adı qarşısında başa imişəm həmişə. Yenə də qibdə hissi. Qibdə hissi. Yəni, ona olan duyğunuz qibdədir. Qibdədir və düşünürəm ki, bu həqiqətən Üzeyir bəy kimi insanlar ki, Azərbaycan, o bir missiya ilə gəlmişdi də elə. O cür çətin bir dövrdə, soldan da, sağdan da zərbələri məharətlə dəf edərək yaratdı, qurdu, qoydu. ADR dövründən Azərbaycan qəzetinin redaktoru olan insan birdən tamamilə dünya qopdu, dəyişdi və bu şəraitdə özünü itirmədi. Çünki o, böyük bir missiya ilə gəlmişdi bu həyata. Mən həmişə, bax, odur mənim üçün, bax, o Üzeyir Hacıbəylidir mənim üçün və onun yaratdığı, onun qoyduğu, səbdiyi o toxumlar var, mənim üçün ən qiymətli bizim sərvətimizdir. Mən onları özüm üçün bir örnək sayıram və o zirvəyə hardasa həmişə baxam. Rənglər var Zümrüd xanım. Bəli. Görüb bəyəndiyimiz, bəzən qaçdığımız, bəzən özümüzə yaraşdırdığımız, bəzən uzaq tutduğumuz rənglər. Sizə görə ruhun rəngi nədir? Varmı ümumiyyətlə? Ruhun rəngi. Ruhun səsi var, məncə. Məncə. Elə bir səsdir ki, o səslər, o harmonik səslər ki var, məncə o səslərdə hansı doğrudan ruh özünü ifadə edir. Mən musiq işəyəm, bəlkə ona görə deyirəm elə, bəlkə bir əssam başqa cür deyə bilərdi onu. Hansısa o səslərin o kombinasiyası ki yaranır, o gözəl, o harmonik hansısa və siz hiss edirsiniz ki, onlarda bax, o ruh yaşayır, o ruh birdən elə bil ki, çünki burada söz yoxdur, burada nəsə, səs qədər insan ürəyinə nüfuz edəcək ikinci qüvvə yoxdur, bax, səsin yaratdı. Ona görə mənə elə gəlir ki, o bəzi səslər ki var, onlarda biz o ruhu sezə bilərik. Onlar çox deyil, amma var onlar. Və o kəs böyükdür ki, dahidir ki, o səsləri eşidir və sonra öz əsərində hansısa bir onları fiksasiya eləyə bilir, onları bizə də çatdırır sonra. Məsələn, mənə elə gəlir ki, insanın ruhunun rəngi onun yaratdıqlarında əks olur. Məsələn, rəssamın, musiqiçinin, şairin, söz adamının. Sən yaradıcı olmaya bilərsən danışığının, nasibətinin və hiss etməyinin, məsələn, sevməyin. Necədirsə, elə ruhun da odur. Ola bilsin elədir, əlbəttə, əlbəttə. Ruh çox, siz incə substansiyadır, olduqca incə substansiyadır və onu özündə hiss edən, yaşadan və nəsə, o ruhu ötürə bilən insanlar hansısa öz yaradıcılıq imkanları vasitəsilə onlar yəqin ki, çox. Nadir və xoşbəxt insanlar. Şnitki var, böyük bəstəkar həmişə deyirdi ki, mən yazmıram, mənim vasitəlimlə bəstəliyirlər, mənə hansısa bir ötürülür, mesaj ötürülür və mən onu çalışıram, sonra reallaşdırım. Bax, belə adamlar ki var, onlar əlbəttə, onlara baxıb biz əlbəttə o ruhu, yəqin ki, onlar o ruhu öz yaratmalarında və yaxud da ruhun yaratdıqları. Yaratdıqlarını bizə çatdıra bilirlər, bax, belə. Yəqin ki, qəlbimizi də idarə edən ruhumuzdur, yox? Yəqin ki, yəqin o ruh
Və mənə elə gəlir ki, bizə aid olan ən azad məhfum elə ruhdur. Ümumiyyətlə, azad olmaq məsələsi çox çətin məsələdir. Daxilən azad olmaq. Biz hamımız hansısa çərçivələrə özümüzü salırıq. Bunu eləmək olmaz, onu demək olmaz filan. Azad o demir ki, xaotik hərəkətlər eləyəsən, arıq yazad deyil. Amma azad o ruh çox vacib bir şeydir insanın daxilində. Sən o hisslə yaşayırsansa, yəqin ki, o siz dediyiniz o məqamlar, o kədəri də o cür dəf etmək olar, hansı depressiv məqamları dəf etmək olar. Bax, o azad ruhunuza sığınaraq, istəyirəm bir monolog söyləyəsiniz. Biz də sizi dinləyək. O monolog, ancaq onu demək istəyərdim ki, çox xoşbəxtəm ki, vaxtilə tali və valideynlərim yəqin ki, məni musiqi ilə qoşdurdular. Mən o aləmə qərq olub, o səsləri eşidib, o səslər içində yaşayıb, həqiqətən hansısa böyük bir amallar naminə yaşadım və məni ən ağır məqamlarımda da həyata qaytaran, olub da itkilər olub həyatda filan, dəhşətli itkilərdir onlar. Amma həyata qaytaran, bax, o sənətim olubdu, o musiqi olubdu, nadir o səs kombinasiyaları olubdu ki, onlar mənim həqiqətən riqqətə gətirib və yaşamağa vadar edib, yaşamağa, yaratmağa vadar edibdir. Mən buna görə çox həm taliyyəmə minnətdaram, həm valideynlərimə minnətdaram. Yeganə bir məqamı söyləmək istəyərdim ki, mən çox ona görə peşmanam ki, mən vaxtilə çox şey soruşmamışam. Öz babamdan o çox mürəkkəb bir dövrdə yaşayıbdı. Mən çox maraqlı olardı ki, o dövr haqqında, o insanlar haqqında, onun görüşdüyü o Mikayılmış Büyük, Hüseyin Cavid və s. Yəni onlar haqqında mən gərək sorğu sual eləyərdim onları, çünki onlar bilirdilər onları. Mən bax buna görə çox heyslənirəm. 50-ci ildə Məmməd Arif, Dadarzadə, Heydər Hüseynov kampaniyası ilə bağlı ittiham ediləndə, partiyadan xaric ediləndə, Yaşlar İttifaqının üzvlüyündən xaric ediləndə, hətta Ədəbiyyat Üstün direktor idi Azad İrləndə. Bax, o dövrdə onun yaşadığı o sarsıntıları mən indi başqa insanlardan eşidirəm bu barədə daha çox. O özü bu barədə danışmırdı. Bax, mən ona görə çox-çox özümü hərdən qınayıram ki, mən onunla bunu soruşmamışam və bilməmişəm bu barədə. Amma mən çox kiçik idim. Bax, belə bu insanların əhatəsində yaşamaq, məncə, mənim ən böyük xoşbəxtliyim olub. Bax, Məhməd Arifdir, Araz Dadarzadədir, Anamayidədir və başqa-başqa həmin o camiyənin üzvü olan insanlar əlbəttə mənim həyatımı çox zənginləşdiribdir. Mən bunu da fəxr edirəm. Yenə də qibdə hissini, yenə də heyranlıq və yenə də dəyərləndirmək, qiymət vermək. Təbii ki, zər qədrini də zərgər bilər. Çünki siz özünüz yaxşısınız ki, yaxşıların da dəyərini, qədrini bilirsiniz. Mən təşəkkür edirəm sizə. Gəlişiniz üçün, bu gözəl duyğuları bizimlə bölüşdüyünüz üçün. Ona sözünüz qaldı? O deyəndə istəyərdim ki, mənim tələbələrim olan insanlar, bax, o, onu öz gözü önünə gətirib, onlar da, bax, yaşasınlar elə, yaratsınlar və xoşbəxt olsunlar. Xoşbəxt olsunlar, bax, belə. Bax, elə bu da verişimizin nidası oldu. Təşəkkür edirəm səmiyyətiniz üçün. Siz sağ olun. Bəli, biz bu dünyanın bir hissəsiyik. Ən böyük elə gerçəyimiz budur. Biz bu dünyaya nə qədər layiqik? Yəni, bax, bizə bəxş edilən bu nemətlərə görə, hisslərə görə, duyğulara görə. Bu da əslində əsas sualdır. Və dünya bizim axı evimizdir. Biz bu evin qədrini, qiymətini nə dərəcədə bilirik?
Bütün bu sualların cevabı isə mənəviyyatımızdadır, ürəyimizdədir. Biraz əvvəl danışdığımız, azad hesab etdiyimiz ruhumuzdadır. Ruhumuz da elə bizim özümüzdür axı. Amma bizdən daha azad, məncə daha firavan. İndi bilmirəm, biz ondan asılıyıq, yoxsa o bizdən. Amma evimiz dünyamızdır. Qəlbimiz də o dünyanın sakini. Görüşmək ümidiyle.